Uşağım saçını kəstirmir. Yəqin ki görmüsünüz. Salonlara girirsiniz, uşaq durmadan çığırır, qayçını görəndə saçını əl atdırmır, qoymur. Hətta bu uşaqlar nəinki saçını kəstirməyə, zamanla saçlarını toplamağa, qız uşaqlar saçlarını yığmağa, saçına toxunmağına, hətta sığal çəkməsinə belə icazə vermir. Ətrafınızda çox dağınıq olan uşaqlar görürsünüz ki, hətta baxır düşünürsünüz ki, bu qız uşağıdır, niyə görə saçlarına gözəl bəzəklər vurmur, qəşəng kəpənəklər, çiçəklər, bəzəklər yoxdur və anası deyir ki, mən bu uşağın saçını toplayıb yığıb bəzəyə bilmirəm, saçların açır və istifadə eləmək istəmir. Yaxşı, bunun səbəbi nədir? Birinci olaraq səbəb valideynlərdə özümüzdə axtarmalıyıq. Çox zaman çox sərt saç düzümünü yığan valideynlərin uşaqları saçlarına toxunulmaq istəmir. İlk öncə travmanı çox sərt aldıqlarına görə ana daha yumşaq yığmağa çalışsa belə ilk çəkdiyi ağrı daha sərt yığıldığına görə, çox darama dar yığıldığına görə yenə də anam saçımı belə toplayacaq deyə qorxu yaşaya bilir və uşaqda saç toplamağa qarşı bir fobiya formalaşır. Saça qarşı toxunmağa qarşı bir fobiya formalaşır. Ümumiyyətlə, sinir sistemi oyanıq uşaqlarda toxunma saçlara, ümumiyyətlə, taktil orqanlarına toxunmağa qarşı bir reaksiyası vardır. Xüsusən də baş nahiyəsinə toxunulmağı sevmirlər. Yəni, öpmək, yanığına toxunma, saçını sığallamaq, saçını daramaq, saçını kəsmək və toplamaq. Bunu heç sevmir. Xüsusən də hiperaktiv uşaqlarda bu problemi daha çox müşahidə edilir. Bir də sinir sistemi oyanıq uşaqların. Bəs bunu necə aşmamız lazımdır? Birinci olaraq, oğlan uşağı yox, qız uşaqlarından danışmaq istəyirəm ki, onun saçlarını toplaya biləcəyi gəlinciyə hədiyyə etməli. Onunla birlikdə həmin o saçını bir yerdə toplamalı, saçlarına gözə hörüklər vurmalı. Yəni, ona saç toplamağı, saçını hətta bir yerdə kəsməli, saç toplamağı kəsməyin necə əyləncəli bir şey olduğunu göstərmək lazımdır. İkinci olaraq, model olaraq isə özümüzü, yəni çox sevdiyi bir insanı, məsələn, anasını çox istəyir, anası ilə bir yerdə saç düzümü etməli. Hətta bir neçə dəfə qayçını onun əlinə verib, anasının saçını kəsməsinə həmin saç ustasının nəzarəti altında ona köməkli edə bilirik. Bu da saçına qarşı məhəbbəti formalaşdırır. Üçüncü, saçını bəzəməklə bağlı videolar göstərmək internetdə çox sevən, məsələn, bu saç düzümləri, bu rəngdə gözəl hədiyyələr, saç tokaları, saç rezinləri bu şəkildə hədiyyələr etməyə, həmin o rezinlərdən necə saçı toplaya bilər. Çox sevdiyi, məsələn, Maşanı çox sevirsə, Maşanın oyuncağını alıb həmin bu bəzəkləri onun saçlarına yığmaq və ya çox sevdiyi nə oyuncaqdırsa onu çox ona hədiyyə edib onu toplamaq lazımdır. Ümumiyyətlə uşaqlar həmişə üçüncü şəxsin üzərində analoji olaraq öyrənməyi çox sevirlər. Yəni çimmirsə oyuncağın çimizdirsin, saçın yığmırsa oyuncağın saçın yığsın, özü altına isladırsa bezdən istifadə etməyi oyuncağın üzərində öyrənsin, özü yeyirsə bir yeməyin qaşığını da öz oyuncağına yedizdirsin. Bu şəkildə üçüncü şəxs üzərində daha çox uşaqlar öyrənə bilirlər. Onun üçün də biz mütləq bir model göstərməliyik onu. Bu video ola bilər, canlı model ola bilər, sevdiyi personajlar ola bilər və saçlarını toplaması zamanı onun necə gözəl göründüyü, bununla bağlı gözəl rəsimlər çəkə bilir. Onu bir yerdə bəzəmək, bəzəyərkən ona mükafat, sevdiyi bir məsələn hansı bir şirniyyat ola bilər, sevdiyi gəzinti ola bilər, nənəgilə getmək, parka getmək, oyuncaq ola bilər. Bu şəkildə mükafatların verilməsi uşağı həmin müddətdə həvəsləndirici faktorlardır ki, bu zaman uşaqlar o saçlarını toxunmağa icazə verirlər, amma mütləq saçlarını toxunmağa sevməyən uşaqlar ya sinir sistemi oyanıqdır, ya da mütləq şəkildə saçla bağlı bir travma almışdır deyə düşünürük. Bir də bu halda var ki, xüsusən oğlan uşaqlarda bunu müşahidə edirik ki, saç kəsən aparatın səsindən qorxa bilir. Çünki uşaqlarda, xüsusən də kiçik yaşlarda səsdən qorxu, dirəyin səsindən, yüksək səsdən qorxu olur. Həmin aparatın çıxartdığı səsindən sanki saçını, qulaqlarını kəsəcək deyə qorxur. Bir də saçını kəsərkən mütləq qarşısında ayna qoymağı unutmamalısı, yəni uşağın prosesi görməsi, hətta biraz da əyləncəli şəkildə olması lazımdır. Düşünün, siz burada nə baş verdiyini bilmirsiniz, görə bilmirsiniz və bu sizi panikaya salır. Və bu panika onu daha çox nə baş verəcəyi qorxusudur əslində. Amma o aynada görəcəksə, o hansı formada kəsir, insan hansı profildə durub, onları görürsə, bu uşağın təşvişinin azalmasına gətirib çıxardacaq. Bir də sevdiyi insanların qucağında oturaraq, sevdiyi insanlarla bir yerdə saç kəsiminə getməsi daha çox uşaqların saçına toxunmağını sevməyinə kömək edəcək.